Salam əziz xanımlar, Zərif Qəhrəman verilişinin qadın qadına dəstək olacaq ideyasına qoşulanlardanam. Tətil həyatımızın bir gerçəyi və reallığıdır. Valideynlər kimi uşaqların da təhsil dönəmində 2 həftəlik, qısa və uzun müddətli tətil vaxtı olur. Başlamaqda olduğumuz yay tətili isə bunların ən uzun olanıdır. Tətil kəlməsi bizə rahatlıq üçün yetər. Bu kəlməni söyləyərkən, nəhayət ki, işimizdən, gücümüzdən və dərsdən canımızı qurtardığı kimi ifadələri söyləmək içimizdən gəlir. Uzun bir iş ilindən sonra və təhsil ilindən sonra istər böyüklər, istər kiçiklər tətildə rahatlamaq, dincəlmək istəyər. Çox zaman bizlər dincəlməyi yatmaqla səhv salarıq və daima səhər saatlarında işə gedən və ya dərsə gedən insanlar tətildə nəhayət ki, yatıb dincələcəyəm deyə düşüncəsində olarlar. Əvvəla onu deyim ki, yatmaqla dincəlmək, rahatlamaq eyni ifadə deyildir. Bəzən bizlər çox yatarkən metabolizmanın düzgün işləməməsindən əksinə daha çox yorğunluq hissi keçiririk. Tətil dönəmində bizlər dincələrkən, əylənərkən bəzən rahatladığımızı düşünürük, amma bunlardan bəziləri bizə qısa bir həz rahatlıq versə də, həyat rejimimizin pozulması sayəsində bəzən bizlər daha çox yorğunluq hissi keçirmiş oluruq. Vaxtı-vaxtında yatmamaq, düzgün sağlam qidalardan istifadə etməmək çox zaman bizlərdə daha çox yorğunluq izi buraxmış olur. Tətil, təhsilə ara verilməsi mənasına gələn bir zaman kəsiyidir, yoxsa yeni, daha bir maraqlı olan bir təhsilin başlanması dönəmidir. Bütün bu suallara cavab tapmaq üçün bəzi bilməli olduqlarımız vardır. Ailə üzvlərindən ata üçün tətil dedikdə televizoru seyr etmək və dincəlmək nəzərdə tutulursa və ya ana üçün uzaq qohumlarını bölgələrə gedərək ziyarət etmək nəzərdə tutulursa, uşaqlar üçün tətil tam başqa bir şeydir. Onlar daha çox olduqları mühitdən uzaqlaşmaq, başqa bir atmosferə daxil olmaq, kitabdan, qələmdən uzaq olmaq istəyərlər. Bəzən də biz valideynlər övladlarımızın təhsili başa vurarkən zəif olduqları hər hansı bir fəni növbəti ildə daha yaxşı bilmələri üçün bütün tətil dövrünü o fənlə keçirməsinə, o fənlərə aid kitablarla keçirməsinə şərait yaradırıq. Bilmək lazımdır ki, bir uşaq təhsildə hər hansı bir sahədə zəifdirsə, onu çox zaman o sahəni sevmədiyi üçün belədir. Və bu burada bir məntiqsizlik vardır. Əgər bir uşaq il boyu bir fən üzrə sıxıntı çəkmişsə, biz tətildə onları yenidən sıxıntıya bizlərin tətil zamanı onları yenidən sıxıntıya salmağa ixtiyarımız yoxdur. Psixoloji baxımdan tətil dedikdə bir kəsin qurduğu proqramdan çıxaraq insanın özünün azad düşüncəsinə və istəyinə uyğun olan proqrama daxil olması nəzərdə tutulur. İl boyu təhsil sisteminin uşaqlara qoyduğu məcburi bir proqramı yerinə yetirməkdən çıxaraq, tətil zamanı hər bir uşaq dincəlmək istəyər. Lakin bizlər əgər övladlarımızın təhsildən və kitabdan uzaq olmağını istəmiriksə, o zaman öncədən bütün fərdlər olaraq masa arxasına oturaraq tətilin necə keçirilməsi planını bərabər hazırlamalıyıq. Bu zaman övladlarımızı da buna şərik etməliyik ki, öz istəklərimizi söyləyərkən onlar da sevə-sevə tətil günlərinə bunu daxil edə bilsinlər. Belə ki, əgər bizlər övladlarımızın bədii kitab oxumağını istəyiriksə, o zaman tətil planını hazırlayarkən gün ərzində hər hansı bir saatı kitab oxumaq üçün ayıra bilərik. Tətil planı hazırlayarkən övladlarımızın xarakteri, duyğu düşüncələri, cinsi və yaşı nəzərə alınmalıdır. Məktəbə qədər yaşlı övladlarımız üçün tətil vaxtı çiçək parkını gəzmək, zooparka getmək maraqlı olduğu halda məktəb yaşlı övladlarımıza daha çox əlində fanar, mağarada gəzmək daha maraqlıdır. Digər bir tətil növü isə mədəniyyətlər dünyanı tanımaq və təbiəti tanımağa hədəflənmiş tətildir. Bizlər tətilimizi gözəl keçirmək üçün bir yerdən digərə yerə gedərək uzun zaman sərf etmək və ya pul xərcləməyə ehtiyac yoxdur. Hətta ailə daxilində fərdlərin bir-birini tez-tez görməsini fürsət bilərək özləri üçün tətil keçirməsi mümkündür. Belə ki, həftənin hər hansı bir gününü film seyr etmək günü hesab edərək ailə olaraq kinoteatra getmək və ya hər hansı bir günü piknik keçirmək mümkündür. Əziz xanımlar, tətil bizi təhsildən uzaqlaşdırsa da, çox zaman bildiklərini unutmamaq üçün övladlarımızın kitab oxumasına və təhsildən tam uzaq düşməməsinə çalışmaq lazımdır. Bunun üçün onlarla bərabər kitab evlərini ziyarət etməliyik. Bu zaman təhsildə
təhsil üçün nəzərdə tutulmuş kitabları deyil, onlara alternativ dəstək verən kitabları almaq və bununla övladlarımızı elmdən uzaq düşməməsinə təşviq etmək lazımdır. Əziz xanımlar, uşaqlarımızın daxilində böyüyərkən necə bir insan olacağını əks etdirən şifrələr vardır ki, bunlar uşaqların daxili sirləridir. Bu sir səbirlə addım-addım inkişaf edərək uşaqların xarakterini formalaşdırır. Bizlər uşaqlarımızın mənliyinə zərər vermədən xarakterlərinin formalaşmasına imkan verən rəhbərlər olmalıyıq. Əziz xanımlar, günümüzdə ana olmaq çətindir. Günümüzün analarının əlində isə uşaq olmaq daha çətindir. Əslində, biz anaların uşaqlardan gözlədiyimiz saygı, dürüst olmaları, böyüklərə hörmət edib, özlərindən kiçiklərə mərhəmətli olmalarıdır. Uşaqlarımızın da bizdən istədikləri çox şey deyildir. Gözəl təhsil almaq istər, sevgi və dəyər görmək istərlər. Gəlin, bizlər nə istədiyimizi və bizdən nə istənildiyini bilək və bunu əsirgəməyək.